Həmçinin qardaş sual verdi ki, məscidə girəndə orada olanlara salam vermək bəlkə şəkildə vacibdirmi? Yoxsa sakitcə durmaq hansı sünnəyə uyğundur? Ümumiyyətlə məscidə daxil olar­kən salam vermək belə bir şey sünnədə varida olmayıb. Bəzən Görürsən ki, bəzi məscidlərdə məscidə girərkən salam verirlər, uca səslən və yaxud da ki ətrafda olan yanında, sağda, solda olan kimsələrə salam verirlər. Bəzən insan məsciddə heç kim olmasa belə salam verir. Amma bunun sünnədən heç bir dəlili yoxdur. Bu tamamilə sünnəyə müxalif olan bir şeydir. Sünnə odur ki, məscidə daxil oldun, 2 rəkat namaz qılmağın və sonra məsciddə kimsə varsa, yanında, sağında, solunda və yax da ki, ön səflərdə məscidin ön hissəsində qiblə istiqamətində kimsə varsa, yanında oturub salam verə bilərsən. Amma məscidə daxil olar­kən Sənə ilk vacib olan şey 2 rəkat təhiyyət təhiyyətül məscid. Yəni məscidin salam namazını 2 rəkat namazı qılmaqındır. Bəli.